Rusiya ilə Ukrayna arasındakı növbət danışıqlar Türkiyədə baş tutacaq. Bu barədə Ukrayna nümayəndə heyətinin üzvü David Araxamyov Facebook hesabında bildirib. O vurğulayıb ki, Ukrayna ilə Rusiya danışıqlar raundunun Türkiyədə keçirilməsi barədə razılığa gəliblər. Müzakirələr martın 28-30 aralığında keçiriləcək. Bəs nəyə görə Rusiya ilə Ukrayna arasındakı növbəti danışıqların məkanı məhz Türkiyə seçilib? Daha ətraflı bilgini politoloq Anar Əliyevdən aldıq. Müharibənin bitməsi və ən azı insanların ölümünün, insanların üzləşdiyi əzab, əziyyətin, istirabların qarşısının alınmasında yeganə səmimi dövlət bugün demək olar ki, Türkiyə çıxış edir. Mən hesab edirəm ki, Türkiyənin bu məsələdə kifayət qədər böyük rolu var. Eyni zamanda imkanları da kifayət qədər genişdir. Çünki həm Ukraynada, həm də Rusiyada bir tərəfliyi nəzərə alınaraq Türkiyə qarşı bir etimad mühiti mövcuddur. Hər iki dövlətin siyasi elitası Erdoğan ve onun komandasına Türkiye'ye bir ciddi partner kimi bakırlar, taraftaş kimi bakırlar. Ve ben hesab edirim ki, Türkiye'nin taraftaşlığıyla bu meseleler öz axarına, öz həlli yoluna gelip çıkabilir. Ama təəssüf ki, bir daha təkrar edelim, təəssüf ki, dünyada hələ kifayet kadar büyük güclər var ki, onlar Rusiyanın Ukraynada müharibəni bitirmesini özleri için məqbul variant hesab etmirlər. Onu da qeyd edək ki, Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu da kəsiləcək görüşlə bağlı şəxsi Twitter hesabında paylaşım edib. Çavuşoğlu görüşlərin daimi atəşkəsə nail olmaqla nəticələnəcəyinə və sülhə gətirib çıxaracağına ümid etdiyini bildirib. Akif Şükərim İlsin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.